Aparıcı aktrisa Raksana İmir Azad Azərbaycan telekanalından ayrılıb. Referans Az olaya istinadən bildirir ki, bu barədə o Instagramda məlumat yayıb. Video paylaşan Raksana bu sözləri deyib. Əmək kitabcamı aldım və 8 ildir əməkdaşlıq etdiyim ATV telekanalı ilə sağollaşıram. Bu da son. Daha sonra sənətçi hekayəsinə bunları əlavə edib. Bugün öz istəyimlə mənə evim qədər doğma olan ATV ilə vidalaşdım. Bir gün haqq öz yerini tapacaq. Mənə isə yeni yolda uğurlar. Qeyd edək ki, Rana İmir Qız Atası serialında rol alırdı.